Hamiləlikdə birinci trimestr. Salam sevgili mamuskalar, kanalıma xoş gəlmişsiniz, mən Türkiyə. Bu videoda sizlərə hamiləlikdə birinci trimestrdə nələr yaşadım onu anlatacağım. Bu mənim yaşadığım ikinci hamiləlikdir. Birinci övladım 11 aylıq olduğunda mən artıq ikinci övladıma hamilə qaldım. Birinci hamiləlik insanda daha, necə deyim sizə, təcrübəsiz olursunuz, bilmirsiniz, daha həyəcanlı olursunuz. Həyatda bugünə kimi yaşamadığınız bir prosesi yaşayırsınız, içinizdə bir canlı dünyaya gəlir və siz ilk dəfə analığa dadacaqsınız. Hər gün telefonda, YouTube-da o videolar, o kanallar, bir sürü saytlardan yeni məlumatlar oxumaq. Aman, bu ayında, bu uşaqda bu olur, mən bunu yeməliyəm, buna diqqət eləməliyəm, daha diqqətli olursunuz. İkinci hamiləlikdə artıq bu 9 aylıq proseduru keçirdiyiniz üçün, artıq uşağınızı qucağınıza aldığınız üçün, ikinci hamiləlikdə bu həyəcan biraz, deyim sizə ki, daha az olur. Əgər sizin övladınız balacadırsa və siz ikinci uşağınıza hamilə qalmışsınızsa, bunun biraz çətin yanları var. Əgər bir də ananız, nə bilim, qaynananız yanınızda deyilsə, bunun biraz çətinliyi daha da artır. Səbəb nədir? Birinci trimestrdə insan daha çox halsız olur, ürəyi bulanır, iylərə qarşı həssaslıq olur, yemək bişirə bilmirsiniz, yemək istəmirsiniz, bütün günü yatmaq istəyirsiniz. Birinci hamiləlikdə bunu rahat şəkildə eləyə bilirsiniz. Yorğunam, mən yatıram. Halım yoxdur, nə bilim, necə deyim, özümü yorğun hiss edirəm, evi təmizləməyə bilirsiniz. Amma ikinci hamiləlikdə artıq bunu eləyə bilmirsiniz. Çünki sizin qayğınıza ehtiyacı olan bir körpə uşağınız var. Siz özünüz üçün yemək bişirə bilməsəniz belə, deyək ki, halınız yoxdur, hər hansı bir iyi sizə təsir edir. Yemək bişirmirsiniz, amma bunu artıq uşaqda eləyə bilmirsiniz. Çünki o artıq günorta acacaq və siz ona sup bişirməlisiniz. Bu sup da ətli olmalıdır, toyuqlu olmalıdır, balıqlı olmalıdır. Hansı ki, bu iyilər sizə çox təsir edir və sizin, necə deyim, sizi qusmağınız gəlir. Ən təsir edən məqamlardan biri uşağın, məsələn, pampersinizin dəyişmək lazım olur. Onun iyisi sizə təsir edir. Bu da bir, necə deyim, mənfi nüanslardan biridir. Daha sonra iylərə qarşı o qədər həssas olursunuz ki, necə deyim, evə girəndə hər hansı bir balaca, bir xaladelnikin içində balaca iylənmiş bir nəsə, meyvə çürünsün, iyisi belə sizi qapıdan artıq girəndə o iş sizə təsir. İlk trimestrdə bir də yaşadığım digər bir proseslərdən biri sürekli canım nələrsə çəkirdi. Birinci hamiləliyimdə bu belə bir şey yaşadığımı xatırlamıram. Amma burada xaricdə yaşayan zaman isə ikinci bir problem çıxar. Bizim damaq dadımız Azərbaycan yeməklərini örgəşdiyi üçün, nə bilim, Azərbaycanda yetişən heyvanların ətin, toyuğun, balığın tamına örgəşdiyi üçün burada yediyim yeməklərdən o tamı ala bilmirdim deyə və yaxud da ki, o yeməkləri burada tapa bilmirdim deyə, nəyəsə görə bilmirəm, sürekli canım nələrsə çəkirdi və bunlar müəyyən bölgələrə görə deyə bilərdim. Bir gün qalxırdım, yox canım göyçə narı çəkir, yox göyçə alçası olsaydı burada, şamaxının şoru olmalıydı, yox qazaq qaymağı, təndir çörəyi, necə deyim sizə, burada yəni xaricdə tapa bilməyəcəyli şeyləri sürekli canımız istəyirdi və o şeyləri yemək istəyirdi. Hamiləlik zamanı bir də yaşadığım əsas proseslərdə, necə deyim sizə, dəyişikliklərdən biri də psixolojik dəyişikliklər idi. Ən adi bir şeyə, necə deyim sizə, əvvəllər soyuqqanlı yanaşdığım bir mövzuya və yaxud da ki, hər hansı bir situasiya daha həssas yanaşa bilirsiniz, daha sərt reaksiya verə bilirsiniz, daha duyğusal olursunuz, ən adi bir şeyə oturub ağlaya bilirsiniz, necə deyim, bir kinoya baxarsınız, o kinoda, nə bilim, insanlar normal şəkildə izlədiyi halda siz oturarsınız, ağlayarsınız. İnsanlardan daha tez küsürsünüz, mənə niyə zəng eləmir, niyə mən axtarmır, necə deyim, daha qəribə olursunuz. Bilmirəm, bu hormonlar bizim başımıza nə oyun açırsa, özümüzü artıq idarə edə bilmirik. Kişilər, bu mövzuda biraz daha diqqətli və duyarlı olun. Çünki xanımlarınızın sizin ən adi bir köməyinizə belə ehtiyacı var. Bu ev işləri ola bilər, bu uşağa müəyyən qayğı ola bilər. Necə deyim sizə, bu özünüzə durub çayınızı süzmək ola bilər. İstənilən mövzuda siz öz ehtiyacınızı görmək biz belə xanımlar üçün böyük köməkdir. İlk üç ayda mənim yaşadığım bunlar idi. Bundan əlavə sən nələr yaşadın?
öz fikirlərini, yorumlarını, təklif və iradlarını yorumlarda bizimlə paylaşsan sevinərik. Növbəti videoda görüşənədək. Sağ olun.